indiki zamanda köhnə qardaşlar 15-20 il bundan qabaq olan namaz qılanlar, abidlər, onlar görüblər, etiraf edərlər ki, o çağırış, günahlara çağırış, şübhələr, şəhvətlər, qabaq yox idi, indi olanlar. Qabaq yox idi. Allah yox idi. İndi elə hücum edir ki, bu köküstə olan imanı saxlamaq olmur. Fitnələr çoxalıb, yəni? Dəhşətli dərəcədə. Fitnələr iki cürdür də, var şübhə, var şəhvət. Bəzi müsəlmanlar şəhvətlə azır. Bəzi müsəlmanlar şübhə ilə azır. İndiki vaxt zamanda şübhə ilə azanlar daha çoxdur. Nəinki şəhvət. Və burada bir məsələ var. Şəhvətlə azan müsəlmanlar adətən %99. Bunlar qayıdırlar. 1% necəsə ola bilər ki, onun qəlbində nəsə olsun, Allah subhanahu wa ta'ala onu qaytarmasın. Hamısı qayıdırlar. Niyə? Çünki şəhvətlə azan etiqad edir ki, mən səhv edirəm. Ya Rabbi, acizəm. Qumar oynayır. Gedir topazla oynayır. Nə bilim, sələm yeyir. Nə bilim, zina eləyir. Nə bilim, içki içir. İndi çox tax. O nəticədə fikirləşir ki, səhv eləyir, qayıdacaq haçansı və qayıdır da. Allah subhanahu wa ta'ala yardım eləyir ona. Amma şübhə ilə azan qayıtmır.